Sumgaç ayında doğulmuşam, elə 9 yaşında da Sumqayıtdə başlamışam judoya. Nur Məmmədin çıxışını görmüşdüm, olimpiya çempion olmuşdu. Qərara gəlin, mən deyidim, ona gedim, amma judoya elə fikrim yox idi, sırf judoya gedim. Sumqayıt şəhəri Paralimpiya kompleksində judo məşqlərinə yazılıbdı. Orada da Sumqayıtın Azərbaycanın əməkdar müəllimi Zahir Əcəbli olub. Gürtajla ilk tanışdığımız 2008-ci ildə Paralimpiya kompleksi yeni açılmışdı, qruppalar yığılırdı. 30-a yaxın, 40-a yaxın oğlan var idi, onda müəllim tək tələbəsi, qız tələbəsi mən idim. Forma alanda yana bildik ki, bu judo məşqlərinə yazılıbdı. Bilirdi ki, idmana həvəsi var bunun. Yəni, müsbət qarşıladıq. Və deyim ki, ilk gündən, hətta deyə bilərəm ki, bir həftədən sonra Gültac artıq o qrupda birinci idi, yəni lider idi. Və o məşqdə əsas mənə kömək eləyən, o məşqə aparmaqda əsas kömək eləyən, o baxmayaraq ki, oğlanlar 34 nəfər idi, indiki kimi yadımdadır. Onların hamısından üstünü idi. Belə bir deyim var, qız nə verirdim, an nədir? Amma mən o deyilən sözlərə çıfaq həmət verməmişəm, deyə əksiləmişəm, idman getmək, getmişəm, məşğul olmuşam, məşğul olurum hazırda. O qədər yəni, deyənə olubdur, qız uşağı idmana. Onların sözünə cavab, Gültaca dəstək olmuşuq. Müəyyən bir vaxtdan sonra mən atası ilə tanış oldum. Onlar bildirdilər ki, müəyyən səbəblərə görə məşqlərə gələ bilmirlər və biz o səbəbləri ortadan qaldırdıq. Mən işinlə əlaqədar çatda bilmirdim Gültacı məşqlərə aparmağa. Həmişə Zahir müəllim gəlib Gültacı qapıdan götürüb, məşqlarında da gətirib qapıya düşürübdü. Bundan biraz kənar adamlar idi əksər. Onlara belə maraqlı gəlirdi ki, bir ata, bala, nə bilim, baba, nəvə bir tandemi yaranmışdı. Və mən də onlara sübut eləməyə çalışırdım o vaxtda və əlhəmdülillah ki, sübut da elədim ki, həqiqətən də Gültac idman üçün çox böyük tapıntı idi. Zahir müəllim mənə yaxın olub, belə yaxın olub, həm müəllim olub, həm dost olub, hər cəhətdən. Bəzi hallarda əmiliyi də eləmişəm, əmsiyəm, dayısıyam. Gültac judonla yanaşı futbolla da məşğul olubdu. Birbaşa müdafiəçi oynayıb. Yəni ki, federasiyada hətta o vaxt ki, bir dönəmdə bir onların baş məşqçisi var idi, xarici vətəndaş idi. O hətta zəng elətdirib federasiyadan pul məbləğində məndən almaq da istəmişlər onu. Yəni biz təhlilə baxmayaraq, yəni bu təhlilə rədd elədi. Yəni Gültac özü də, yəni biz razı olsa da Gültac razı olmayacaqdı sözünüzə. O vaxtı Gültac gözəl bir söz işlətmişdi, demişdi ki, Zahir müəllim mənim idmanda atamdır və mən Zahir müəllimi heç vaxt buraxmaram. Yəni, həm bütün idmanlar üçün mən də məğlub olanda, yəni, çəkilib qıraqda özüm ağlamışam, yəni, heç kimə əslə deməmişəm. İnanırım ki, o ərəfələrdə mən ona 1-2-3 gündən sonra ancaq elə könlünü alıram. Düzdür, əvvəlcədən mesajı yazıram və çox vaxtın mesajı oxumağı da istəmir, çünki mən görürəm ki, halı elə deyil də. Yəni, dəstək olmuşuq ki, həmişə udmaq olmaz, bir dəfə də uduzmaq olar, nə? İnkişaf etdiyicə də insanın çəkisi də dəyişilir və bəzi hallarda çəkini məlum səbəblərə görə saxlanmaq olmur. Gültac da belə bir çətinliklərlə rastlaşırdı. Çəkib vaxtında sağ ol, biraz çətindir çək sanma prosesləri. Onun cəmişə deyir, çəkib vaxtında sağ ol, çəkib vaxtında sağ ol. Bakıda yığmanın təkibində, yəni, təlim məşqlədirlər, yəni, olimpiyadaya hazırlaşırlar. İlk olimpiyadamdır mənim iştirak edəcəm. 2020-ci il Tokyo olimpiyadasına çox az xalımla düşə bilməmişdim. Hər bir idmançının arzusu olduğu kimi mən də oradan medalla qayıtmaq istəyirəm. Keçmə-keçli yolda bu gələcək yarışlarda, olimpiyada oyunlarında ona uğurlar hazırlayırıq. Gün mən istəyirəm ki, federasiyamızın gördüyü gözəl işlərin nəticəsində də bizim idmançılarımız da gözəl çıxışla federasiyamızı adını biraz da uzaqlara qaldırsın. Gültacın anası da çox əziyyətlə çəkib onun yolunda. O medalla onu sevindirsin. İnşallah ki, olimpiyadan da medala gətirərəm, onu nəsir eləyərəm medala.